Her vaktiniz hayırlı olsun Aysel Hanım. Hoş gördük sizi. Hoş geldik. Biz sizin Dekabrın 5'i Kibritburg'da İtirilmiş Gülüş adlı kitabınızın ilk teklimatını gördük. Bu hakta, bu kitap hakkında bize malumat veririz her şeyi. Yani teklimat çok güzel geçti. Çok uğurlu oldu bence. Kitap hakkında ne diyebilirim? Kitap esas okunsun. Əsas orada olan yani yazılmış hikayeler, əsasən nəsr hikayelerdir, nəsrdən ibarətdir. Bu vaxta qədər iki şeirlər kitabın ışığı üzü görüb, bu isə nəsrdir. Və mənim üçün çox maraqlı olduğuna görə özüm üçün də bunun təqdimatını da etdim. Görəsən, oxucular necə qarşılayacaq bu kitabı? Kitab haqqında nə deyə bilərəm? Burada bir insan həyatıdır, yəni bir alınmayan bir insanın alınmaz bir yəni arzularının demək olar ki, sayıqlamasıdır. Yəni, bir insanın bütün ömrü boyu düşünüb, iki saatin içində nağıl elədiyi bir əsərdir. Bir qızın taleyidir, rəssam qızın taleyidir, onu uşaqlıqdan tutmuş, ta ki, böyüklüyə qədər bütün həyat yolu və keçirdiyi sarsıntılardır. Kitabda başqa hekayələr də var və başqa problemlərə də toxunmuşam, hansı ki, qadınları daha çox narahat edir, problemlə, yəni həyatı problemlərə toxunmuşam. Bunlarla da yəni tanış ola bilərlər. Əsasən oxucuların fikri mənim üçün önəmlidir. Kitab haqqında uzun-uzadı danışmaq olar. Mən yalnız bunu deyə bilərəm ki, oxunmağını arzulayıram kitaba. Çünki həyatda hər şey belədir. Yəni ki, necə ki insanlar həyata atılanda biz onlara uğur arzulayırıq, kitablar da elədir. Oxunsun, başa düşülsün və mən də fikirləri dinləyim insanların. Tənqidlər də əlbəttə ki, olacaq və mən bunların hamısına hazıram bu qədər kitab haqqında.